Bu ne sənə seçmiş əməyi özümə. Görüm qaynatamı yorba yor olsun ha. Qoymadı gülşim səsin var da elə oxuyurdum ki. Nə bilim, qoydu ki yorba yor. Elə ona görə deyirəm də övladımı bir al günə çıxardım. Bəlkə mən də bir al günə çıxdım. Çıxartarsın Allah qorusun. Görək də az gecə yuxuda bilirsiniz nə görmüşəm. Ay Allah, sən qurban olmayla suya danışam, ışığa danışam. Az gecin yuxuda gördüm ki, dənizdəyəm. Aydınlıq, su aydınlıq, yaxşı olar. Az aydınlıq nə deyib, batırdım suda. Allah Oqtayın gene canını sağ eləsin. Az Oqtay kimdir? Az heç. Birinci məhəbbətim olur. Bahçədə sevişirdik. Mən aşıqəm zirəsən, zəfər alsan zirəsən. O günə qurban olum, sən qapıdan girəsən. Mən aşıqəm zirəsən, zəfər alsan zirəsən. O günə qurban olum, sən qapıdan Ayma! Ayma! Sağ olasın. Ay mama. Ne geldi? Kim geldi? Ha şeyden azalt. Onunla geldi. Kim? Odan o geldi. Ay geldi bana Serkan. Ay yaxşı. Ha, görsünüz. Dediğim size yokum. Kurban olarım ben yokum. Serkan. Oo, salam. Necəsən? Sağ ol. Nədən bir stəkan çay versin? Qurban olum sənə. Ay, o bismillah qorxdum, bismillah. Qurban olum, ay Allah sənə arzuma çatdır. Nə yaxşı səni tapdım, ay Sərxan müəllim. Qurban olum sənə. Balalardan ayağının belə altını dövün. Mənim balam yoxdur, ay bacı. Əşir, sənin bütün nəslinə qurban olum. Mənim bir oğlum var. İstəyirəm onu ulduz eləyəsən. Qurban olum sənə. Nə deyirsən, ay Sərxan? Mən ulduz eləmək artıq prodüserlıqdan əl çəkmişəm. Əşir, yəni əl çəksən, hərəm satsın bəyəm. Nə istəyirsən eləyəcəm də sənin üçün. Tək onu ulduz elə. Qurban olum, nə lazımdır eləyirəm. Bax, istəyirsən qaşlarını ütdürüm. Eliyim saf kimi nazik. İstəyirsən böyütdürüm, onu da elətdirim. İstəyirsən burnunu kəstirim, dodağını şişirtdirim. Babşı təzdən söhtürüm, təzdən yığdırım. Tək mənim oğlum ulduz olsun, qurban olum. Nəzir demişəm, ulduz olan kimi bir dənə qırmızı qoçu bağlayıram sənin qapıda. Mən artıq prodüserlik etməkdən əl çəkmişəm, ay bacı. Niyə əl çəkdin ki, elə məni gördün? Mən bilirəm, sən çoxlarını adam eləmsin, sənin qədrini bilməyiblər. Qurban olum, bir dənə qırmızı qoç qurbanı sənin qapında. Yalvarıram bacı. Sənə. Bacı. Yetim oğlandır. Özüm də niyalitdə işləyirəm. Burada şef varam. Qutab gətirdim. Ay bacı, lazım deyil qutab. Lazım deyil. İstəmirəm. Qurban olum sənə. Yalvarıram sənə. Tək mənim oğlum oxusun. Ay Sərxan. Çay lazım deyil. Mən gedirəm. Qadan alaram sənə. Qurban olum. Ay Sərxan müəllim. Sərxan müəllim. Ay Sərxan müəllim. Taksi. Balalarına qurban olum.